Ses seviyesini dünya seviyesinde tanıdan görkemli alim, akademik Zerfe Elivan'ın anım günüdür. 28 Aprel 1923 yılda dünyaya gelen Zerfe Hanım 15 Aprel 1985 yılda 62 yaşında vefat etmiştir. İlkbahar gününde dünyaya gelen yüreğinde ve emellerinde ışıklı anaları yaşadan şerefli ömür yaşayan Zerfe Hanım ele bir bahar gününde de bu dünyadan göçerek ebediyete kavuştu. Hara geçsem gözüm. Onlar yurdu Azerbaycan'da dünyaya gelen Zerife Elievan'ın Güneşin Kızı adlandı. Menevi dünyasını yaşadığından beri sessiz günler güneşsiz kaldı. Zerife Hanım'dan sonra 18 yaşında bu önder Heydar Aliyev'in yaşadı. Bugün ise Azerbaycan halkının nakşindiği İlham Aliyev'in yaşadı. Zerife Hanım, Heydar Aliyev'e layakatlı olup Azerbaycan halkına sadakatli destek nakş eden ana kimi unutulmazdır. Ana qəlbin layla olar. Zərif xanım yaddaşlarda böyük alim, rakiş və ləyaqətli insan, sədaqətli ömür yoldaşı, gözəl ana kimi əbədləşdi. Sadəliyi, xeyrxahlığı sevdirirdi onu hər kəsə. Kimsənin dərdinə, kədərinə biganə qalmazdı. Qara düşənə dayaq olardı. Hamı onu belə tanıyırdı, belə sevirdi. Həyat verdin mənə. Hamısı nəfərdə sevirdi, amma fərqli məhəbbətlə sevirdi. Öz sevgisi uğruna çətin sınaqlara girdiyini sübuta getirmişdi. Bu sonralar xalqın birinin yerinə çevriləcək Heydər Əliyevin sevgisi idi. Zərfə xanım son nəfəsinə dək Heydər Əliyev başını tacı kimi qoruyur. Heydər Əliyev kimi möhkəm iradəli insan yalnız onun sonsuz məhəbbətlə sevdiği bir qadının xatirəsi qarşısında kövrəldi. Zərfə xanım Əliyevanın parlaq xatirəsi onun sevənlərin qəlbində əbədi yaşayacaq. Ana səsin aydın.